بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، صلى الله وسلم على نبينا محمد وعلى آله وأصحابه أجمعين. السلام عليكم ورحمة الله وبركاته. Allahın neməti və rəhməti sayəsində Allah Taala bizə görüşməyi və özünü zikrəlməyi nəsib eləyib. Bütün müvəffəqiyyətlər, xeyirlər Allah Taaladandır. Necə Allah Taala özü Qurani Kərimdə buyurur ki: "Və mə bikum min ni'mətin fəmin Allah." Sizdə olan hər bir nemət Allahdandır. Həmçinin Allah Taala başqa bir ayədə buyurur ki: "Və ətəkum min kulli mə səəltumuh." Allah sizə istədiyiniz hər şeyi verib. "Və in təuddu ni'mətəllahi la tuhsuha." Əgər Allahın nemətlərini saymaq istəsəz, saymağa qalxsa sayı bitirə bilməzsiz. Və Allahın bizə olan saysız nemətlərinin içində ən böyük nemətlərdən də biri Allah Taalanın zikri üzərində cəm olmaqdır. Allah Taalanın zikri üzərində cəm olmaqdır. Və bu gün xatırlatmaq istədiyim mövzu Allahın rəhməti haqqında olacaq. Hansı ki, o rəhmətdir ki, onun səbəbi ilə burada toplaşmışıq. Allah Taala Qurani Kərimdə özü haqqında bir çox yerdə öz rəhmətinin genişliyi haqqında bir çox yerdə bizə xəbər verib. Allah Taala buyurur ki, bir ayədə "Və rəhməti vəsiət kullə şey." Rəhmətim hər şey əhatə eləyib. Hər şey əhatə eləyib. "Fəsəəktubuha lilləzinə yəttəqun." Sonra Allah Taala buyurur ki, rəhmətimi yazacam o kəslərə ki, qorxurlar, təqvalıdırlar. "Və yu'tunə zəkə." Həmçinin onlar zəkat verirlər. "Vəllədinə hum bi əyətinə yu'minun." Və həmçinin onlar bizim ayələrimizə iman gətirirlər. Və sonra Allah Taala başqa bir ayədə buyurur ki, öz Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə ki, xəbər ver, elan elə insanlara, elan elə mənim haqqımda bilsinlər, rəhmətim nə qədər genişdir. "Nəbbi ibadi Ənni ənəl qafurur rəhim." Deyir ki, elan elə mənim qullarıma ki, mən bağışlayanam, rəhimliyəm. Və həmçinin Allah Taala başqa bir ayda buyurur ki, "Və inni lə qaffarun limən təbə və əmənə və amilə salixən thumma ihtədə." Buyurur ki, Allah Taala, həqiqətən də mən tövbə eləyən, İman gətirən və salih əməllər edərək doğru yol tutanları mütləq bağışlayacam. Mütləq bağışlayacam. Və həmçinin Allah Taala başqa bir ayda vurur ki, "Və bəşşiril müminin." Möminləri müjdələ. Fikir verin, Allah Taala kimləri deyir? "Və bəşşiril müminin." Möminləri müjdələ. "Bi ənnə ləhum minəllahi fadlan kəbirə." Nə ilə müjdələ? Ki Allahdan onlara böyük bir dənə lütf var. Allah Taaladan onlara, o möminlərə böyük bir lütf var. Və həmçinin Allah Taala başqa bir ayədə möminlərə qarşı rəhimli olduğunu bildirir. "Və kənə bil mümininə rəhimə." Allah möminlərə qarşı rəhimlidir. Şək yoxdur ki, Allah Taala bütün məxluqatına qarşı rəhimlidir. Necə əvvəldə qeyd elədiyi ayədə Allah Taala buyurur ki, "Və rəhməti vəsiət kullə şey." Rəhmətim hər şey əhatə eləyib. Allahın rəhmətindən və lütfündəndir ki, Allah Taala bizi dünyaya müsəlman olaraq gətirib. İslam üzərində gətirib Allah Taala bizi dünyaya. Və Allahın bizə olan rəhmətindəndir ki, Allah bizi dünyaya gətirəndən sonra bizə müsəlman ata-ana nəsib eləyib ki, və bizi onlar İslam dininə yönəldiblər. Və müsəlman olmağımız üçün böyük səbəb olublar. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bilirsiniz hədislərdə buyurur ki, "Kullu məvludin yuladu aləl fitrə." Hər bir dünyaya gələn uşaq fitrət üzərində dünyaya gəlir. Yəni müsəlman gəlir. Artıq Allah Taala onun köksündə, onun qəlbində tək Allaha inanmaq, Allah Taalanın varlığını qəbul eləməyə yerləşdirib Allah Taala. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, "Fəəbəvəhu yuhavvudani əv yunassırani əv yuməccisani." Deyir ki, sonra onun atası, anası ya onu nəsrani,
ya Yahudi ya da Məcusi eləyir. Allah Subhanahu ve Teala bizə müsəlman valideynlər nəsib eləyib ki, onlar böyük səbəb olublar bizim bu dinin üzərində qalmağımız üçün. Bu Allah Teala bizə olan rəhmətindən biridir. Bir hissəsi də Allah Teala bizə olan rəhmətindən. Və sonra rəhmətindəndir ki, Allah Teala bizi batil etiqadların və hansı ki Allah qatında heç bir dəyəri yoxdur və zərrə qədər o etiqadın üzərində olan əməl qəbul olunmayacaq. Və qadimnə ilə mə amilu min əməlin fəcəəlnəhu həbəə mənsura. Allah Teala deyir ki, qiyamət günü insanlar gələcəklər Allah Teala'nın qarşısına böyük əməllərlə, dağlar boyda əməllərlə. Lakin Allah Teala xəbər verir ki, onların əməllərinə baxıldıqdan sonra göydə uçan toz dənələri kimi Allah Teala məhv eləyəcək onları. Çünki Allah qatında qəbul olunacaq dinin əsasları üzərində olmuyub. Və hər birimiz bilirik ki, əməlin Allah Teala qatında qəbul olmasının əsası şərtdir ki, birinci Allah üçün olsun, ixlasla. Aləmləri Rəbbi olan Allah üçün insan verəcəyi sədəqəsini belə Allah üçün eləməlidir. Əgər kiməsə sədəqə verib, kiməsə bir yardım eləyib, ona əziyyət vuracaqsa, əziyyət verəcəksə və təyin eləyəcəksə, Allah Teala qəbul eləməyəcək onunla. وَلَا تُبْتُرُ صَدَقَاتِ بِالْمَنِّ وَالْأَذَى. Allah Teala deyir ki, sədəqələrinizi batil eləməyin. Nə ilə? Minnət vurmaqla, əziyyət verməklə. Nə qədər əməl eləyirsən elə, əgər əməldə riya varsa, kimi üçün söyləmişsənsə Allah qatında qəbul olunmayacaq. Əsas səbəb ixlasdır, yalnız Allah üçün. Ələ lillahi dinul xalis. Əl-əyə, Allah Teala bildirir ki, xalis din Allaha məxsusdur. Xalis din Allaha məxsusdur. Yəni, bütün əməllər Allahın rızası üçün, Allahın rızası üzərində olmalıdır. Və ikinci şərt Peyğəmbər sallallahu aleyhi ve səlləmin sünnəsi üzərində olmasıdır. Ki, Peyğəmbər sallallahu aleyhi ve səlləm necə göstərib? Onun göstərdiyi kimi. Və bu əsaslar üzərində olsa insanın əməlləri Allah qatında qəbul olacaq. Nə əməllər eləyirsən elə, ixlas və sünnə üzərində olmasa əməl səndən qiyamət günü qəbul olunmayacaq. Peyğəmbər sallallahu aleyhi ve səlləm Allahın rəhmətini sahabələrinə izah eləmək üçün, başa salmaq üçün misallar çəkib. Bir çox misallar çəkib Peyğəmbər sallallahu aleyhi ve səlləm və döyüşlərin birindən, döyüş bitəndən sonra Peyğəmbər sallallahu aleyhi ve səlləm əyləşir və bir qadın görür Peyğəmbər sallallahu aleyhi ve səlləm. Görür ki, sağa sola qaçır, yəni səy eləyir və öz evladını axtarır. Əsirlərin içində öz evladını axtarır və onu tapır. Tapandan sonra bağrına basır və sonra ona süd verir. Evladını əmizdirir. Peyğəmbər sallallahu aleyhi ve səlləm o fürsəti qaçırtmır. Allahın rəhmətini ümmətinə izah eləmək üçün o fürsəti qaçırmır. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve səlləm Ətəravnə həzihil mar'ə tarixətən vələdəhə finnar. Nə düşünürsünüz? Sizcə o qadın öz evladını cəhənnəmə atmağa razı olarmı? Və deyirlər ki, vallahi lə ya Rasulallah, Allaha and olsun ki, xeyr ey Allah Rasulu. Peyğəmbər sallallahu aleyhi ve səlləm deyir ki, lillahi arhamu bi ibadihi min hadihi bi waladiha. Deyir ki, Allahın qullarına olan rəhmi, rəhməti, mərhəməti o qadının öz evladına olan rəhmindən, mərhəmətindən daha böyüdür. Budur Allah Teala'nın qullarına olan rəhməti, xüsusən də möminlərə. O kəslər ki, Allah Teala'nın təkliyini, tövhidini qəbul eləyiblər. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini qəbul eləyiblər. Allah Teala'nı görmədən Allah üçün salih əməllər eləyirlər. Namaz qılırlar, oruç tuturlar, zəkat verirlər. Hər bir hallarında Allah Teala'nı özlərində nəzarətçi bilirlər. Və görmədən Allah Teala'nı Allah Teala'dan qorxub və onun qarşısında duracaqları gün üçün hazırlaşırlar. وَاتَّقُوا يَوْمًا تُرْجَعُونَ فِيهِ اِلَى اللّٰهِ. Allah Teala buyurur ki, Allah'a qaytarılacağınız gündən qorxun. Allahın möminlərə olan rəhmətidir və genişdir rəhməti. Həmçinin Allah Teala rəhmətindəndir ki, hal-hazırki vaxtda Allah Teala'nın bir çox qulları var ki, onlar Allah Teala'yı asiri eləyirlər.
Onlar asili üzərində cəm olublar. Küfürlər eləyirlər. Allaha ortaqlar qoşurlar. Bidətlər eləyirlər. Və dünyavi şəhvani işlərin arxasıyla düşüblər. Allahın bizə olan lütfündən, rəhmətindəndir ki, Allah Taala bizi belə bir xeyir üzərində cəm eləyib. Allah Taala buyurur ki, başqa bir ayədə: "Və ləulə fədlullahi əleykum və rəhmətuhu lətəbətumuş şeytana illə qalilə." Əgər Allahın sizə lütfü və rəhməti olmasaydı, az bir qismimizi çıxmaqla hamımız şeytana tabi olardız. Gör Allah Taala bizə necə lütf eləyib. Allah Taala bizi elə bir topluma gətirib ki, elə bir məclisə gətirib ki, bundan xeyirli məclis yoxdur. Və elə bir məclisdir ki, hal-hazırda Allah Taala bizdən də xeyirli qullarının arasında bizimlə fəxr eləyir və öyünür. Allah Taala fəxr eləyir və öyünür bizlə. Biz asi qulları ilə özünə heç vaxt asi olmayan qulların içində hansı ki mələklər də olar. Bu Allahın bizə olan böyük lütfü və rəhmətidir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "İnnə lillahi mi'ata rəhmə." Allahın 100 rəhməti var. "Ənzələ minha rəhmətən vahidə." O rəhmətindən birini dünyaya nazil eləyib. O rəhmətin səbəbi ilə insanlar bir-birinə, heyvanlar bir-birinə, hətta vəhşi heyvan belə öz evladına Allahın o bir rəhməti ilə rəhm eləyir. Necə deyərlər? Yüzdən bir rəhməti ilə vəhşi heyvan belə öz evladına, öz balasına rəhm eləyir. Bu Allah Taala rəhmətidir. Bəzi insanlar Allah Taala rəhmətini axtarır, rəhmətini araşdırır. Allah Taala meydan oxuyur. Allah Taala sənə göstərir ki, sən rəhməti uzaqda axtarma. Fanzur ilə əsəri rəhmətinlə keyfə yuhil arda bə'də məutihə. Allah Taala deyir ki, bax Allahın rəhmətinin əsərinə. Hara yönəldir Allah Taala insanı? Quruyub susuzluqdan çatlamış torpağa. Deyir ki, Allahın rəhmətinin əsərinə bax ki, qupquru torpağı quruyub çatlayandan sonra necə onu canlandırır Allah Taala? Necə orada bitkilər bitirir? Allahın rəhmətini uzaqda axtarmaq olmaz. Allahın rəhməti elə sənin üzərindədir. Allahın rəhmətindəndir ki, Allah Taala sənə göz verib, sənə qulaq verib, sənə döyünən ürək verib və sənə fəhim verib, ağıl verib. Allah Taala səni başqa məxluqlarından seçib. Necə sələf şeyxlərdən biri deyir ki, gör Allah Taala insanı necə üstün eləyib. Deyir ki, Allah Taala insanı yaradım ağıllı və şəhvətli. Mələkləri isə ağıllı və şəhvətsiz. Ağıllı və şəhvətsiz. Heyvanları isə şəhvətli və ağılsız. Kimin ağlı şəhvətinə güc gələrsə, mələklər səviyyəsində olacaqlar. Kimin şəhvəti ağlına güc gələrsə, heyvanlar səviyyəsində olacaqlar. Ləhum qulubun lə yəftəhunə bihə. Şəhvətinə xidmət eləyən insanlar, ancaq şəhvəti üçün yaşayanlar və dünyası üçün yaşayanlar, əzalarına xidmət eləyənlər, Allahın qarşısında duracağı günü fikirləşməyən insanlar üçün Allah Taala Quranda deyir ki, "Ləhum qulubun lə yəfqəhunə bihə." Onların qəlbləri var, o qəlblə başa düşmürlər. "Və ləhum əyunu lə yubsirunə bihə." Onların gözləri var, o gözlə görmürlər. "Və ləhum əzənu lə yəsməunə bihə." Onların qulaqları var, lakin işitmirlər. Gör Allah Taala necə lütf eləyib, rəhmət eləyib ki, sənə Quranı və sünnəti eşidən və fəhm eləyən qulaqlar, gözlər və qəlblər verib. Allahu Akbar, nə qədər əzəmətli neymətlərdir. İnsan bəzən hiss eləmir Allahın neymətlərinin üzərində. Lakin qayıtmaq lazımdır özümüzə. İnsan arada özünə qayıtmalıdır və özünü yoxlamalıdır. Necə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən birimizin imanı qəlbimizdə üzərində olan paltarı kimi köhnəlir. Allahdan istəsin ki, o imanı Allah Taala təzələsin. Daim Allah Taala nemətlərin xatırlayıb Allah Taala şükür etmək lazımdır buna görə. Allah Taala gözü, qulağı, qəlbi başa düşmək üçün böyük bir səbəb eləyib.
Necə Allah Teala özü Qurani Kərimdə ayədə buyurur ki: "Vallahu axracakum min butuni ummahatikum la ta'lamuna şey'a." Allah sizi analarınızın bətinindən heç bir şey bilmədiyiniz halda çıxartdı. Kimsə anasının bətinindən, necə daha doğrusu Allah Teala insanları anasının bətinindən heç bir şey bilmədiyi halda çıxardıb. Kimsə anasının bətinindən çıxanda nəsə bilirdi? Əlbəttə ki, xeyr. Nə ilə bildi? Allahın ona verdiyi gözlə gördü. Allahın ona verdiyi qulaqla eşitdi. Allahın ona verdiyi qəlblə dərk elədi. Və öz Rəbbini tanıdı. Şeyx Sədr Rahimahullah deyir ki, bu ayənin təfsirində, göz, qulaq və qəlb Allahı tanımaq üçün, elm öyrənmək üçün əsas əzalardandır. Əsas səbəbdir. Bu Allah Teala bizə olan ən böyük nemətlərindən biridir. Və Allah Teala mömin quluna, ona itaat edən quluna görə necə xitab edir qudsi hədisdə? Hədis Ənəs radiyallahu anhdan gəlir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah Teala buyurdu: "Yəbnə Ədəm, ey Adəm evladı, innəkə mə dəəvtəni və rəcəvtəni qafartu ləkə alə mə kənə minkə vələ ubəli." Ey Adəm evladı, sən nə vaxt ki mənə dua elədin, mənə ümid göstərdin, ümid bəslədin, sən hansı əməlləri etdinsə, mən də sənə bağışladım. Allaha ümid eləmək, Allah Teala dua eləmək, Allah Teala günahları bağışlayır. Deyir ki, sən mənə ümid elədin, mənə dua elədin və talih əməllər elədin, mən də hər birini bağışladım sənin üçün. Sonra Allah Teala buyurur ki: "Yəbnə Ədəm, ləv ətəytəni bi qurabil ardı xətayə." Ey Adəm evladı, fikir verin, Allah Teala ümumi xitab eləyir. Adəm evladı, mömünü də, kafiri də, asisi də, itaətkarı da, hər biri bura daxildir. Deyir ki, ey Adəm evladı, əgər sən yer dolusu günahla mənim qarşıma gəlsən və sonra mənim qarşıma çıxsan, mənimlə görüşsən, lakin heç bir şey mənə ortaq qoşmadan, mən bir o qədər məğfirətlə sənə bağışlayaram. Gör Allah Teala rəhmətinə, lütfünə bax ki, Allah Teala gecə gündüz ona asiliyə eləyən qullarını, ona şirk qoşan və ona heç bir dəfə də saymayan qullarına belə xitab eləyir ki, ey qulum, sən nə qədər xətalar eləyirsən, asiliyələr eləyirsən, günahlar eləyirsən, mən sənə yenə də rəhmətliyəm. Ya ibadi kullukum tuxtiuna billeyli və nəhar və ənə əqfiru zunubə cəmiyən. Ey qullarım, Allah Teala qullarım deyir, Allaha qul olmaq ən şərəfli məqamdır. Sən günahkar olsan da, asiliyə eləsən də, Allah Teala sənə yenə çağırır, yenə səsləyir. Təsəvvür edin ki, insanın atası və anası, insanı ən çox istəyən və ona ən şəfqətli olan insanların içində ən rəhimli olan kəslərdir. Ata-anadan daha rəhimli yoxdur. Ağıl, təcrübə, şəriət bunu göstərib ki, insana ən rəhimli, mərhəmətli olan anası və atasıdır. Lakin ata-ana belə, sən onları qəzəbləndirsən, onlara qarşı gəlsən, onların xidmətində durmasan və sənə deyəcək ki, Allah sənə bəlavu versin və ya Allah sənə belə eləsin, bəddua eləyəcək. Çünki haqqını vermirsən, əziyyət verirsən, xidmət eləmirsən ona. Lakin Allah Teala'nın səbirinə bax, sənin Allah Teala'ya elədiyin asililər, günahlar, xətaların, valideynivə qarşı olan asililərin yanında çox az bir şeydir. Lakin Allah Teala onlardan da səbirlidir, onlardan da rəhmətlidir. Sələmə İbn-i Dinar Rahimahullah, Sufyanə Səvrinin ölüm ayağında yanına daxil olur. Görün Allah Teala rəhməti nə qədər genişdir. Və Sufyanə Səvri Rahimahullah deyir ki, ey Sələmə, nə düşünürsən, Allah Teala mənim kimisini bağışlayarmı? Allah Teala mənim kimi birisini bağışlayar? Və təsəvvür edin ki, qardaşlar, Sufyanə Səvri özündən sonra məzhəbi olan alimlərdəndir. Lakin məzhəbin saxlayan olmayıb, məzhəb dağılıb. Böyük alimlərdəndir. Fəxirlə demir bunu ki, Allah mənə bağışlayar. İnsan ömrünü Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərini cəm eləməklə, insanlara tövhüdü, sünnəti öyrədməklə yaşayıb və haqqında yaxşı zənn olunur ki, Allah Teala onu bağışlayacaq.
salih insanlardır. İnsanlardan olub. Deyir ki, nə deyirsən, Allah mənim kimisini bağışlayarmı? Sələmə İbn-i Dinar, rahimahullah, qardaşına görün, necə təsəlli verir. Allahın rəhmətini necə ona izah eləyir. Deyir ki, Allaha and olsun, qiyamət günü mənə desələr ki, səni Allah hesaba çəksin, sorğu sual eləsin, yoxsa atan, anan. Deyir ki, vallahi, Allahı seçərəm. Çünki Allah atamdan da, anamdan da mənə daha çox rəhmətlidir. Bu da Allah Taala bizə olan rəhməti, mərhəməti, bizə olan lütfü, lütfükarı, lütfükarlığı. Bax günən qardaş, sənin gizlində olan günahlarını, asiliklərini Allah və sən bilirsən. Allahdan başqa heç kəs bilmir. Hətta utanırsan ki, insanlar bilməsinlər. Heç görə Allah Taala açırmı? Allah Taala sənin günahlarını açıb səni biabır eləyirmi? Eləmir. Lütf eləyir, rəhmət eləyir. Hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah Taala qiyamət günü qulunu özünə yaxınlaşdıracaq. Və ona deyəcək ki, ey qulum, ətərifu zənbə kəzə və kəzə, sən filan günahı eləmişdin, yadva gəlirmi? O günah sənə yadva gəlirmi? O da etiraf eləyəcək. Orada qardaşlara etiraz yoxdur, etiraf var. Etirafdır, etiraz yoxdur Allah Taala qarşısında. Yevme yecmehum cemiyen summe yevme yecmehum cemiyen feyunebbihum bima amilu. Allah Taala Mücadele suresinde deyir ki, o gün Allah Taala onların her birini toplayacak. Hamısını bir yere getirecek insanları. Ve onlara elədiyi əməllər barədə xəbər verecek. Allah Taala deyəcək ki, quluna falan günah yadva gəlir mi? O da Allah'a etiraf eləyəcək. Çünki qaçış yoxdur, qardaş. Qaçış yoxdur Allah Taala'dan. O gün etiraf eləyəcəksən, etiraz eləyə bilməyəcəksən Allah Taala'ya. Ya Rabb, bırak gedim özümü düzəldim. İslah eləyim özümü. Nə qədər salih əməllər var idi, onları tərk elədim. Allah Taala sonra yenə ona xatırladacaq ki, ətərifu zənbə kəzə və kəzə. Fulan günahın da var, o da yadıma gəlirmi? O da deyəcək, bəli, ya Rabb. Təsəvvür edin ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah onu özünə yaxınlaşdıranda örtüyü ilə onu örtəcək. Örtüyü ilə örtəcək, biabır eləməyəcək Allah Taala. Düşün günən, qardaş, yaşadığın bu günlərdə hansı günahların ki var, həya eləyirsən Allahdan başqa heç kəs bilməsin. Allah Taala həya eləyəcək, onları açmayacaq. Səni biabır eləməyəcək, təkbətək. Mə minkum min əhədin illə səyükəllimuhu rabbuhu. Leysə beynəhu və beynəhu turcümən. Allahu akbar. Başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm bildirir ki, sizdən elə birisi yoxdur ki, qiyamət günü Allah Taala təkbətək onunla danışmasın. Necə doğru dildə deyirəm? Təkbətək, yəni Allah və qulu dindirəcək, Allah Taala xatırladacaq. Və Allah Taala həmin qula, hansı ki örtüyü ilə örtüb və etiraf günahlarını xatırlatdığı quluna deyəcək ki, mən səni dünyada bağışladığım kimi bu gün də bağışlayıram. Əff eləyirəm, səni keçirəm günahlarından. Bu Allah Taalanın bizə olan rəhmətidir. Sən təsəvvür elə ki, əzəmətli bir məqam. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem başqa bir hədisdə deyir ki, qiyamət günü insanlar Allahın hesaba çəkməsi üçün ayaq üstü 50 min il gözləyəcəklər. Qəbirlərindən çıxacaqlar. Yəvmə yaxrucunə minəl əcdəsi sirəə. Sürətli şəkildə qəbirlərindən çıxıb gələcəklər məhşərə. Allah Taala hesabat eləsin, sorğu sual eləsin. Peyğəmbər sallallahu aleyhi ve sellem həmin anda möminlərin halı necə olacaq onu xəbər verir. Deyir ki, möminlər üçün o 50 min il əsrlə zöhrün arasında olan vaxt qədər olacaq. Nə axtarırsan, qardaş? Hansı rəhmət axtarırsan? Allah Taala sənə belə rəhmət eləyib. 50 min il təsəvvürə gətirmək olmur. Möminlər üçün əsrlə zöhrün arasında olan vaxt qədər. Gör Allah Taala nə qədər rəhmət eləyib. Və cənnətinə salanda da rəhməti ilə salacaq. Salih əməllər rol oynamayacaq. Yəni Allah rəhmətindən sonra oynayacaq. Şeyx Salih Fozan danışır ki, bizdən əvvəlki ümmətlərdən bir nəfər gəmidə olur, o gəmi batır və Allah Taala onu sahilə çıxardır və insan Allaha ibadət eləyən qul olur.
Və Allah Teala bəzi bitkilər bitirir, ağaclar bitirir və onu qidalandırır. Və ibadətindədir Allaha. Və Allaha dua edir ki, ya Rab, məni özvə qovuşdur. Və Allah Teala onu götürür və onun canını alır. Və Allah Teala ona deyir ki, ged rəhmətim sayəsində cənnətimə daxil ol. O da deyir ki, ya Rab, əgər sənin cənnətin, rəhmətinlə cənnətə daxil olacam, səbəs mənim salih əməllərim necə olacaq? Salih əməllər, o qədər əməl eləmişəm. Allah deyir ki, ged rəhmətimlə gir cənnətə. O da yenə Allaha deyir ki, ya Rab, bəs salih əməllərim necə olacaq? Allah Teala mələklərə əmr edir ki, onu hesaba çəkin. Və Allah Teala onu hesaba çəkdirir. Və hesaba çəkəndən sonra onun salih əməlləri Allahın ona verdiyi göz nemətini ödəmir. Allah Teala deyir ki, ged cəhənnəmə daxil ol. Deyir ki, ya Rab, məni rəhmətinlə cənnəti və sal. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən heç birinizi əməlləri cənnətə salmayacaq. Deyirlər ki, vələ əntə ya Rasulallah, sən belə əməllərdə görə cənnətə girməyəcəksən. Deyir ki, vələ ənə, hətta mən, illə ən yətəqəmmədəni Allahu minhu bir rəhmətin. Yalnız əgər Allah Teala öz rəhmətinə müamilə eləməsə, Allahın rəhmətindən yapışmışıq. Və mən yətəsim billahi fəqad hudiyə ilə sıratın müstəqim. Kim Allahdan yapışsa artıq doğru yola yönəlmiş olar. Allahın rəhmətindən yapışmışıq. İnsanın özünə qalsa insan məhv olar. Həmçinin gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrindən biri Şatab əl-Məmdud Əbu Tavil radiyallahu anhu gəlir Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına, deyir ki, ey Allahın Rasulu, bir insan bütün günahları eləyib, kiçik və böyük hamısını, hətta deyir elə insandır ki, həccə gedənlərin və həcdən qaydanların əlində olanların alır. Günahkar bir insandır. Ona tövbə varmı? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əsləmd, sən İslama girmisən, deyir ki, əmmə, ənə, mən, ey Allahın Rasulu, sallallahu aleyhi ve sellem, əşhədu ən la ilahə illallah, və əntə Rasulullah, mən şəhadət gətirirəm ki, sən Allahdan başqa ibadətə layiq olan haqq məbud yoxdur və sən də Allahın Rasulusan. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ona, əgər sən İslama girmisənsə, müsəlmansansa, Allah Teala sənin pis əməllərini yaxşılıqlarla əvəz edəcək. Pislərin yerinə yaxşılıqları qoyacaq. Çünki Allah Teala Qur'an-ı Kerimdə buyurur: "Yubeddilullahu seyyiatihim hasanat." Allah onların pis əməllərini yaxşılıqlara çevirəcək. Salih əməllərə çevirəcək. O da deyir ki, Allah Rasulu, o qədər günahlar fəcərati, qadarati və fəcərati. Qadarat yəni mən nə qədər əhdər pozmuşam, nə qədər günahlarım var, nə qədər facirliklər eləmişəm. Onlar da Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qadaratuk və fəcəratuk, bütün günahların, yəni qısa olaraq bütün günahların, deyir ki, Allahu Akbar, Allahu Akbar, Allahu Akbar, təkbir eləyə-eləyə gedir. Təkbir eləyə-eləyə gedir, hətta ayrılır. Allah Teala rəhmətidir. İnsan Allah Teala'ya qarşı səmimi olsa, Allah Teala yönəlsə, Allah Teala bütün günahların bağışlayacaq və ona rəhmətlə davranacaq. Hətta necə əvvəldə qeyd elədik, Allah Teala onu saymayanları belə rəhmət eləyir, onları ruhsun verir. Həmçinin başqa hədisdə gəlir ki, Allah Teala bir qulunu özünə yaxınlaşdıracaq. Bir qulunu özünə yaxınlaşdıracaq və onun kiçik günahlarını ona xatırladacaq. Təsəvvür edin, kiçik günahlarını ona xatırladacaq və o da elə zənn eləyəcək ki, artıq Allah onun böyük günahlarını da ona xatırladacaq. Qəlbinə qorxu düşür. Və Allah Teala günahları ona kiçik günahların xatırladandan sonra ona deyir ki, onları bağışladım sənə. Deyir, o günahları keçdim sənin üçün. Birinci istəmirdi ki, günahları, böyük günahlarını da Allah Teala desin ona. Çünki qorxurdu. Allah Teala ona rəhmət eləyəndən sonra ki, sənin kiçik günahlarını bağışladın, deyir ki, ya Rab, mənim köyüb böyük günahlarım da var idi. Böyük günahlarım da var idi mənim. Peyğəmbər sallallahu aleyhi ve sellem, ravi deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisin bu hissəsini deyəndə gülür. O qədər gülür ki, tişləri görünür. Arxa tişləri görünür Peyğəmbər sallallahu aleyhi ve sellemin. Allahın rəhmətinə baxın. İnsan Allah Teala'dan qorxur ki, Allah Teala onu cəzalandıracaq.
istəmir günahları bilinsin. Çünki böyük günahlar vaid gəlib. Allah Taala təhdid edib böyük günahlara görə. Lakin istədiyinə bağışlayacaq Allah Taala əqidəmiz, etiqadımız odur ki, kim şirkdən aşağı böyük günah üzərində ölərsə, Allahın istəyi altına düşür. Allah Taala istəsə əzab verəcək, istəsə bağışlayacaq. Əzab versə belə sonu cənnətdir. Etiqadımız odur ki, Allah Taala istədiyinə bağışlayacaq. İnsan qorxurdu ki, günahları bilinməsin. Lakin görəndən sonra ki, Allah Taala kiçik günahları əff elədi, bağışladı. Deyir ki, ya Rabb, bəs mənim böyük günahlarım. Onları da istəyir ki, Allah Taala bildirsin və onlara görə də Allahdan savab alsın. Ona görə hər birimiz Allah Taalanın rəhmətinə ümidi heç vaxt üzməməliyik. Ey günahkar insan, gecə gündüz Allah Taala əmrlərin saymayan, Allah Taala sənə namazlar, oruclar, salih əməllər əmr eləyib. Allah Taala səni elə belə yaratmayıb. Allah Taala buyurur ki: "Və mə xalaqtul cinnə vəl insə illə liyəbudun." Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər də yaratdım. Sən də öz növbəndə insansan. Allah Taala səni insan olaraq yaradıb, başqa məxluqatından fərqləndirib və səni ağılla, şuurla, gözlə, qulaqla dərk eləməklə seçib Allah Taala. Sən də bunun müqabilində Allah Taalaya ibadətdə və itaətdə olmalısan. Bunun şükrünü Allah Taala salih əməllərlə verməlisən. Və bununla yanaşı sən nə qədər günah eləsən də Allahın rəhmətindən ümid üzməməlisən. Allah Taala buyurur ki, Quran-ı Kərimdə: "Qul ya ibadiyyəlləzina əsrafu alə enfusihim la taqnatu min rahmetillah innallaha yaghfiru zunuba cəmiən." Bax, Allah Taala deyir ki, ey öz nəfsinə zülm eləmiş qullarım, günahlar eləyən qullarım, hətta bu ayələr elə qullar barəsində nazil olurdu ki, qardaş, səndən də böyük günahlar üzərində idilər. Allaha ortaqlar qoşurdular, peyğəmbərləri öldürürdülər, evladlarını diri-diri bastırırdılar. Hamısı Allah Taalanın gözü qarşısında olurdu. Lakin onlar Allahdan bağışlanma diləməklə Allah Taalanın hamısını bağışladı. Allah Taalanı əff elədi və onların gözəl xəbərlərini bu gün bizə çatdırıb. Sən nə qədər günah eləsən də, asiliklər eləsən də, Allaha qarşı gəlsən də, lakin bir kəlmən Allah üçün bəsdir. El-Məhli deyir ki, sən kimsən ki, ey Adəm övladı, ey aciz insan, sənə görə aləmlərin Rəbbi olan Allah, yerləri və göyləri yaradan, sənin gördüyün və görmədiyin, ağlıva gələn və gəlməyən məxluqatı yaradan Rəbbin, sən bir dən ona əstəğfirullah, ya Rab, məni bağışla deyəndə o sənə bağışlayır və sonra sevinir. Sənə görə Allah Taala sevinir sənə tövbənlə. Sən bir dənə tövbə eləyəndə aləmləri Rəbbi olan Allah Taala sevindirirsən, bu sənin üçün lütf və fəzilət olaraq bəs eləyər. Ona görə Allah Taala dönmək və xətaları Allahın rəhmətindən böyük görməmək lazımdır. Nə qədər günahlar böyüsə də Allah Taala rəhmətindən böyüməyəcək. Allah Taala rəhməti hər bir günahdan və asilikdən böyüdür. Vəsiət rəhməti kullə şey. Allah Taala deyir ki, rəhmətim hər bir şey əhatə eləyib. Allah Taala istəyirəm ki, bizi daim o rəhmətinə ümid eləyən qullarından eləsin. O rəhmətindən ümid üzməkdən bizi qorusun. Allah Taala bizə rəhməti ilə davransın. Allah Taala bizim hər birimizin günahlarını bağışlasın. Allah Taala bizim cəmaatımıza hidayət versin. Allah Taala cəmaatımızın hidayətində bizi səbəb eləsin. Allah Taala bizim ölkəmizin əmin-amanlığını qorusun. Allah Taala bizim ölkəmizə xəyanət istəyən, hilə istəyənlərin hiləsin, xəyanətlərin boğazında qoysun Allah Taala. Allah Taala bizim ölkəmizin rəhbərini qorusun. Allah Taala ona düzgün qərarlar verməkdə yardım eləsin. Onu özünün sevdiyi və razı qaldığı bütün xeyirlərə, faydalara yönətsin. Və onun əli ilə bizim ölkəmizə necə xeyirlər verirsə, bundan sonra da o xeyirləri artırsın Allah Taala. Bütün xeyirlər Allahdan, xətalar bizim nəfsimizdən və şeytandan. Əqulu mə səmiətum və əstəğfirullah əli və ləkum və lisəl-müslimin min kullidən fəstəğfiruhu, innəhu huvəl-qafurur-rahim.